Son dəqiqə. Surət Hüseynov vəfat etdi. Son dəqiqə xəbərlər üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. Azərbaycanın keçmiş baş naziri Surət Hüseynov vəfat edib. Qafqaz Info xəbər verir ki, bu barədə Günün Səsi Info'ya onun yaxınları bildirib. Məlumata görə Moskovadan İstanbula gələn Surət Hüseynov təyyarə eniş edən zaman ürək tutmasından vəfat edib. Allah rəhmət eləsin.